Azərbaycan milli musiqisinin təbliğində, Azərbaycan sənətkarlarının əsərlərinin təbliğində, ayrı-ayrı ifaçıların, bəstəkarların, dirijorların, sənət irsinin təqdimində, təhlilində və yaşamasında Azərbaycan radiosunun, eləcə də televiziyasının böyük xidmətləri olub. Azərbaycan televiziyasında vaxtilə müxtəlif xarakterli musiqi tədris proqramları da var idi. Onlar bugün də davam edir, başqa adla, başqa prinsiplərlə, başqa estetik qənaətlərlə. Bu verilişlərdə Əfrasiyab Bədəlbəyli, Süleyman Ələsgərov və başqa bizim tanınmış sənətkarlarımız söhbətlər açırdılar. Eyni zamanda ifaçılıq sənəti barədə tədris xarakterli proqramlar olurdu. Burada tarzənlərdən Əhməd Bakıxanov, Hacı Məmmədov, Əhsən Dadaşov və Bəhram Mansurov xüsusi xidmətləri olub bu sahədə. Ümumiyyətlə, mən tarzən deyəndə mənim nəzərimdə muğam sənətimizin inkişafından günü bugünə qədər olan böyük bir minlərlə dövrü əhatə eləyən böyük bir zaman mənim gözümün qarşısında canlanır. Muğam deyəndə mənim gözümün qarşısında ilk növbədə ifaçı və tarzən canlanır. Azərbaycan dövlət milli operası deyəndə mənim yadıma ilk düşən Üzeyir bəy Hacıbəyovsa, Məcnunun ilk ifaçısı Hüseynqulu Sarabskıdırsa, bir də bu sənətkarları müşayiət eləyən tarzənlərimizdir başda. Qurban Primov olmaqla biri də Bəhram Mansurov. Bəhram Mansurov 1911-ci ildə, fevral ayının 12-sində Bakıda, İçəri şəhərdə tanınmış köklü nəsil nəcabəti məşhur olan bir ailədə dünyaya gəlir. İlk musiqini dayısından və atasından öyrənir. Bəhram Mansurov ilk ifaçılardandır ki, 18 yaşında, yəni 1929-cu ildə Zeyir bəy Hacıbəyovun təklifi ilə bunu Azərbaycan dövlət şərq orkestri heyətində çalmağa dəvət ediblər. İstedadını, həssas musiqi duyumunu, barmağının şirinliyini və tarın ən müxtəlif pərdələrində həssaslıqla gəzişməsini hiss elədiklərinə görə 1932-ci ildə Bəhram Mansurovu Azərbaycan Dövlət Opera və Balet Teatrına dəvət ediblər. Rəngarəng yaradçılıq palitrasına malik olan xanəndələri bu operalarda Bəhram Mansurov müşahidə edir. Hətta mənim yadıma düşür ki, vaxtilə rəhmətli Əbülfət Əliyev deyirdi ki, yəqin ki, Bəhram Mansurovun belə həssas, belə zərif çalğısı olmasaydı, mən Məcnunun naləsini, fəryadını, eşqinin faciəsini bu dərəcədə inandırıcı şəkildə bəyan edə bilməzdim. Elə bu yerdə mən onu deyim ki, elə Bəhram Mansurovun yaradıcılığı həmişə xalqın diqqət mərkəzində olur. Şairlərimiz ona şeirlər qoşublar. Mən elə bu məqamda istəyərdim ki, bizim sevimli nəğməkar şairimiz, həssas şairimiz, geniş qəlbli şairimiz Nəriman Həsənzadə vaxtilə Bəhram Mansurova onun sənətinə, sənətinin böyüklüyünə, qüdrətinə şeir həsr edib. Gəlin, verilişimizin bu hissəsində şairin dinləyək, sonra söhbətimizi davam edək. Bəhram Mansurov çox böyük şəxsiyyətdir. Mənim yadımdadır ki, başqa bir böyük sənətkarımız Fikrət Əmirov onu özünə ustad hesab edir. Yəni, Azərbaycan musiqisinin, muğam sənətinin inkişafında, yaşamasında Bəhram Mansurovun sözüm həqiqi mənasında çox böyük xidmətləri var. Söhbətlərinin birində dedi ki, oturmuşduq belə, çox gözəl söhbətçi bir şeydir eyni zamanda, çox. Və dedi ki, Leyli Məcnunda mən 55 il Leylinin eşqi ilə tar çalmışam. Dedi, qutardı, getdi. Sonra mən evə gələndə yol boyu ürəyimdə dolandırdım Bəhram müəllimin bu sözünü ki, 55 il Leyli Məcnunda tar çalıb səhnədə. Bu, bütün bir insan ömrüdür, tarixdir. Sonra bir şeir yazdım. Bəhram müəllim bu şeiri bəyəndi və burada birini oxuyacağım. Axır misranı həmişə görüşəndə gülümsüyürdük.
Çal çal, yorulmasın koyu parmaklar. Sevinç perdesinde gem kubar çalır. Dünyada her elin bir leylisi var. Kimi kalem çalır, kimi tar çalır. Mene ürek verir, sana kol kanar. Mehabbet, eğlence, oyuncak olmaz. Sevmek, vatandaşlık borcudur ustad. Vatende vatensiz yaşamak olmaz. Böyük Üzeyir'in doğma sənəti, Xallar Füzulinin üsyan səsidir. Sevən bir ürəyin ilk məhəbbəti, qadağan olmuş şərk nəğməsidir. Bəlkə də taliyyə beləymiş onun. Bir əsrə bəseylər, bir qəlbin qəmi. Leylini səhrada itirdi Məcnun. Səhnədə sən tatdın, ay bəhrəməmin. Xətrinə dəyməsin qoy bu zarafat, bilirəm, böyükdür eşkin mülfətin. Bu 55 ildə amma ay istat, leylini Məcnuna verə bilmədi. Bu o qədər ona ləzzət verdi, güldü. Hələ zarafatla bir dedi ki, axı leylini özüm sevirdim deyir, necə verərdim? Biz hər görüşəndə belə zarafatlaşırdıq. İndi bir gün 95 illiyi o böyük sənətkarın elə bilirəm o Azərbaycan xalqının yadında həmişəlik qalan böyük şəxsiyyətlərdəndir. Bəhram Mansurovun üç oğlu var, bilirsiniz, Eldar Mansurov bizim ən populyar, ən gözəl, ən ürəkli, şövqlü bəstəkarlarımızdan biridir. 15 yaşından atası ilə Bahəm Opera Teatrında o tarı sinəsinə basıb ən qabaqçı lifaçılarımızı müşayiət edənlərdən biri də Elxan Mansurovdur. Digər bir oğlu isə bizim sizə təqdim elədiyimiz bu verilişin operatoru Aydın Mansurovdur. Geçen yıl sonlarında Eldar Mansurov Respublika Sarayında təntənəli bir mübarəkdarlıq deyək də konserti keçirdi. Bu konsert də həsr olunmuşdu onun Bəhrəmnamə əsərinə. Bu Bəhrəmnamə əsəri bütövlükdə Bəhram Mansurov yaradıcılığının ən vacib, ən incə, ən özünə məxsus xüsusiyyətlərini özündə təcəssüm etdirir. Onun ayrı-ayrı muğam, ayrı-ayrı təsnif, tar, operadan və müxtəlif musiqi ifaçılığının ən, belə deyək, ürəyə yatımlı notlarını Eldar Mansurov özü üçün götürüb və onun müasir dünya musiqisinin, dünya musiqiçilərinin anlaya biləcəyi, qavraya biləcəyi bir formada, bir yeni estetik ölçüdə sənət əsəri kimi yaradıb, adını da qoyub Bəhrəmnamə. Bəhram Mansurovun 95 illik bütün şəkildə Azərbaycan milli musiqisinin, Azərbaycan muğam sənətinin, Azərbaycan milli muğam operasının keçdiyi yaradıcılıq dövrünün ən parlaq, ən yadda qalan, ən şərəfli səhifələrindən biridir. Bu səhifələri vərəqləmək isə bizim vətəndaşlıq borcumuzdur. Thank you.